Ben birinci takvalı olmanıza çağırıram. Çünkü takva müminin sıfatıdır. Yani Allah'tan korkmak. Allah'tan korkmak yani onun emirlerini yerine getirmek. Ve çekindirilen şeylerden çekinmek. Bu da Allah'tan korkmak. Takvanın manası budur. Allah subhanahu teala bu dini gönderende bu dini necə gəldi, göndərməyib. Qaydalarla göndərib. Yəni bu din qaydalarlandır. Və bu dinə girən, tətbiq eləyən gərək o qaydalarla gedə. Məsələn, biz öyrənmişdik keçən xütbələrimizdə dəvətin qaydasını. Biz bildik ki, dəvət necə başlayır? Çünki Allah subhanahu teala həmçinin nəinki şəriətdə qayda qanun qoyub, kainətdə də qoyub qayda qanun. Məsələn, günəşin çıxması, ayın çıxması və batması, bunlar hamısı qayda qanunlandır. Heç bir saniyə gecikmir. Hər nə xəlq olunub, hərəsi öz qaydası ilə gedir. Həmçinin də şəriət. Şəriət də qayda qanun qoyub. Gərək o qayda qanunla gedirsən, əvvəl necə başlanır hər şey. Məsələn, sən bilirsən ki, namaz bir dənə təkbirdən, yəni birinci təkbir başlayır, Allahu Ekber. Sonra Fatihə, sonra ruku, sonra qalxıb səcdələr iki dəfə, sonra bir dənə də hələ rükə, təşəhhüd və salam. Bundan ibarətdir bu namaz. Dənə əvvəl gərək təkbirlə edirsən. Sən əgər gəlsən, salamdan başlasan, desən ki, yox, mən salamdan başlayıram. Bu namaz alınmayacaq ibadət. Sənin ibadətin düzgün olmayacaq. Nə üçün? Çünki sən əvvəldən onunla salamdan qabaq şərtlər var idi. Sən onları yerinə yetirmədin. Həmçində dəvət. Əgər sən, məsələn, biz dedik, başlasaq ki, birinə ki, araq içmə və ya belə, düzgün deyil. Dəvətdən birinci, tövhidlə başlanır. Əgər əqidə birinci təmizlənir, ehtiqat. Çünki əqidə əgər ehtiqat xarabdırsa, insan nə qədər ibadət eləsə də onun faydası olmayacaq. Allah qəbul edir o ibadəti ki, o təmiz ola, təmiz ona ola, xalis ona ola, onun yanında qeyrisi olmaya. Bu, budur İslam dininin fərqi. Həmçinin o peyğəmbər ki, Allah subhanahu teala göndərib bizə, onun sahabələrin şəkə yoxdur ki, Allah subhanahu teala sahabələri seçib, Əbu Bəkr seçilib Məkkə əhlində. Ona hidayət verildi. Həmçinin əhl-i beyt Allah subhanahu teala seçib olardı. Və bizə fərz edib o cür insanları sevmək. Məsələn, sahabələri sevmək fərzdir. Həmçinin əhl-i beyti də sevmək fərzdir. Əhl-i sünnə vəl cəma'a üsuluna görə əhl-i beyti sevmək imandandır və sevməmək küfürdən. Və biz əhl-i beyti sevirik və bizim kimi sevən yoxdur. Nə aşağı salırıq, nə də qaldırırıq yuxarı. Yox, necə gəlib? İman acır olmalıdır. Sevgi. Çünki şirtmək olmaz. Necə gəlib insanda o cür gəlir sevəsən. Məsələn, durub desək ki, Əbu Bəkr belə olub, sahabədir məsələn. Şirtsək düzgün deyil. Laf tutaq ki, Əbu Bəkrdir. Lakin onlarda ki, o fəzilətlər var gəlir Peyğəmbərdən, Allah subhanahu teala'nın kitabında, Quran-ı Kerimdə, o bəs olarsın. Onlar ehtiyacları yoxdur şirtməyə. Kifayətdir ki, Allah subhanahu onlardan razıdır. O kifayət dolar üçün. Həmçinin əhl-i beytindən razıdır. Lakin bizim mövzumuz Fatımədən olacaq. Fatımə radiyallahu anha. Fatımədə Zəhra. Biz dedik ki, əhl-i beyt olub bizdə bu mövzu. Və dedik ki, əhl-i beyti sevmək
imam, yani ancaq müsəlmansa, onu ancaq sevməyən müsəlman deyil. Biz təsəvvür etmirik ki, müsəlman əhl-i beyti sevməyə. Hələ müsəlman təsəvvür etmirik ki, sevməyə. Bu Fatımə əhl-i beytin böyük bacılarından biridir. Və Rasul sallallahu aleyhi ve sellemin qızıydı, radiyallahu anhə. Hicrətin, yəni daha doğrusu peyğəmbərlik verilməmişdən qabaq doğulmuşdu. Yəni bizim peyğəmbərə peyğəmbərlik verilməmişdən qabaq artıq dünyaya gəlmişdi. Və o birisi bacılarından da balaca idi yaşda. Və siz bilirsiniz ki, ən axırda Peyğəmbər sallallahu aleyhi ve sellemin vəfatından sonra ən axırda o qalmışdı. Öz övladlarından. Bu Məkkə əhdində Rasul sallallahu aleyhi ve sellemi o əzab ki verirdilər ona, o vururdular onu, o atırdılar nəsə üstünə, Fatıma radiyallahu anhə onu təmizləyirdi. Radiyallahu anhə. Elə ki, Mədinəyə köçdülər, hicrət etdilər. Rasul sallallahu aleyhi ve sellem Əli ibn Əbi Talibə vermişdi onu. Əli ibn Əbi Talibə, radiyallahu anh. Və bu da hicrətin ikinci ilində olur. Yəni, Bədir döyüşündən sonra. Və Əli ibn Əbi Talib bu döyüşdən sonra gəlir Rasul sallallahu aleyhi ve sellemin yanına. Deyir ki, ya Rasulallah, bəs mənim belə niyyətim var. Rasul sallallahu aleyhi ve sellem deyir ki, nəyin var Fatıma'yı verməyə? Allahi Ali ibn Abi Talib deyir, heç nəyim yoxdur. Bir dənə bu qalxandır. Döyüşürəm buna. Heç nə yoxdur. Qılınc, qalxan. Deyir, vallahi heç nəyim yoxdur. Deyir ki, heç nə olmaz. Ver o qalxanı və evlənginə. Və Ali ibn Əbi Talib Fatıma radiyallahu anhın yoldaşı idi. Lakin bura baxmayaraq Rasul sallallahu aleyhi ve sellem çox sevirdik öz qızını. Hətta səfərlərdən gələndə döyüşlərdən ən birinci onun evini gedərdi. Onun hal əhvalın soruşardı, sonra gedərdi yoldaşlarının evinə. Bir gün həmçinin döyüşdən qayıdır səfərdən. Ən birinci gedir Fatıma radiyallahu anhın evinə. Radiyallahu anhə Fatimə qızı açır qapını, əslən qapı olmur, qapıdan çıxanda kimi bax qapılar olmuyor. Qapıdan çıxanda Rasul sallallahu aleyhi ve sellem görüb ağlayır və öpür üzündən, mübarək üzündən. Deyir ki, ya qızım Fatimə, nə üçün ağlayırsan? Deyir ki, bəs ya Rasulallah, rəngin gör necədir, paltarın nə gündədir? Bəs Rasul sallallahu aleyhi ve sellem deyir ki, ya qızım, ey qızım, ağlama, Allah subhanahu aleyhi ve sellem bir əmr üçün göndərir. Və öyle əmr idi ki, Allah subhanahu aleyhi ve sellem yeryüzündə elə bir ev qoymayacaq ki, Allahın nuru girməsin o evə, bu İslam dini girməsin. Mən bir əmr üçün gəlmişəm, onu yerinə getirirəm. Və hətta istəməzdi ki, Əli ibn Əbi Talib Fatimə ola ola başqasını ala. Əli ibn Əbi Talib. Baxmayaraq caizdir evlənməyi. Bir gün Əli ibn Əbi Talib Əbu Cəhlin qızını istəyəndə almağa Rasul sağsan qalxır. Deyir ki, bəs əgər bunu etməsən Əli ibn Əbi Talib. Lakin Əli ibn Əbi Talib də belə etmir. Rasul sağsan qulaq asır, evlənmir başqasına. Hətta ölənəcən. Bu cür qızını sevirdi. Fatıma radiyallahu anhına. Həmçinin də o şəxsiyyətin, o qadının həyatı bütün müsəlman, xüsusən qadınlara ibrətdir. Görürük onun həyatın, görürük onun əxlaqın, görürük onun ərinə qarşı münasibəti və s. İbrətdir, xüsusən müsəlman qadınlara və gəlir ondan istifadə edələr. Ondan gözəli yoxdur. İbrət üçün
Hatta Resul bir gün Ali bin Abi Talib görür ki Fatıma radıyallahu anha yorulur ev hizmetinde, ev işleminde. İsteyir ki bir hadime getirsin. Gelir Resul sallallahu aleyhi ve sellem yanına der ki ya Resulullah bəs Fatıma yorulur, istəyirəm bir xadim alım. Bu vaxt Peygamber salasən çağırır Fatıma'nı, deyir ki, ey kızım, mən sənə gözəl bir şey öyrəndim, zikir, Allah'ın zikri. Hər gün yatmamışdan qabaq bu zikri elə günə. Bu xadimədən də sənin üçün xeyirlidir. Deyir ki, həmişə yatmamışdan qabaq 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 34 dəfə Allah-u Akbar deyir. Və səndən o yorğunluq gedəcək yavaş yavaş. Onlar zikrinə rahatlaşırdılar. Zikrinə, Allahın zikrinə, ibadətlə rahatlaşırdılar. Budur əxlaq. Vəli olmalıdır müsəlman, mümin. Elə müsəlman var deyilmirsə, Allah zikr etmir. Və yerəndə də tez edir, çıxır. Yox, gələk zikr olar, zikr necə lazımdır, biz dənişmişik zikirdən. Zikrin ədəbindən. Necə olmalıdır Allah zikri? Və bu qadın həqiqətən danışdıqca qutarmır bunun fəziləti. Və həmsinin dedi ki, öz ərinə tabi idi. Bir iş görəndə öz ərindən birinci izazı alırdı. Elə ki, xəstələndi, artıq axır günləri idi. Rasul Əbu Bakır radiyallahu anhu gəldi onu xəstəliyinə ziyarət etməyə. Və bu vaxt qapıdan icazə aldı girməyə evə. Əli ibn Əbi Talib Fatıma deyir ki, ya Fatıma, bəs Əbu Bakırdır gəlib. Fatıma radiyallahu anhu deyir ki, əgər sən istəyirsənsə girsin, sevirsənsə girsin. Əli ibn Əbi Talib deyir, bəli. Və Əbu Bakır radiyallahu anhu girir və ziyarət edir onu. Vahallahu varın soruşur. Lakin Əbu Bakırla Fatıma arasında bir hadisə olmuşdu. Biraz Fatıma incimişdi Əbu Bakırdan. O da miras söhbətində. Elə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem vəfat elədi. Əbu Bakır Fatıma radiyallahu anhə gəldi Əbu Bakırın yanına ki, bəs miras barədə soruşdu. Əbu Bakır dedi ki, bəs Peyğəmbər Rasul sallallahu aleyhi ve sellem deyib ki, Peyğəmbərlər miras qoymur. Yəni, nə qoyur onun malı, sədəqədir, Allah yolunda paylanır. Bu hadisədən sonra biraz soyunmuşdular. Abu Fatıma radiyallahu anh qəlbində Abu Bəhrə qarşı biraz soyuntam ilə gəlmişdi. Lakin bu ziyarətdən sonra Abu Bakır orada deyir ki, vallahi, ya Fatıma, Peyğəmbərin qohumları, Peyğəmbərin yaxın adamları mənə öz yaxın adamlarından da sevimlidir mənim üçün. Və Fatıma radiyallahu anha o soyuq, o qəzəb, o inci çıxır onun qəlbindən və onunla halallaşır. Və radiyallahu anhu, yəni Əbu Bakır radiyallahu anhu burada eyb yoxdur onun üçün. Çünki bu hadisə, möhtərəm qardaşlar, gələk düzgün təfsir olma. Bu hadisədə Əbu Bakır özündən ixtira eləməmişdi bir şey. Və ya Fatıma radiyallahu anhını sevmədiyinə görə verməmişdi. Yox, Fatıma radiyallahu anhını sevirdi. Hətta öz əhlindən də çox, öz qızından da. Lakin dəlil, Rasul sallallahu aleyhi ve sellem demişdi ki, Peyğəmbərlər miras qoymur. Nə qoyur, sədəqədir. Ona görə burada Əbu Bakır radiyallahu anhı Rasul sallallahu aleyhi ve sellem tabi idi. Əhkamlardan ona görə. Əksinə, bu hadisə Əbu Bakırın fəzilətini göstərir. Necə Allahın və Rasulun dediklərini tuturdu. Hətta lab Peyğəmbərin qızı da gəlsəydi, lab öz qızı da gəlsəydi, o Allah və Rasuluna tabi idi. Əgər Allah subhanət hala Peyğəmbər sallallahu aleyhi ve sellem bir şey icazə vermişdi, edirdi. Əgər bir şey qadağa etmişdi, çəkinirdi. Kim olur olsun? Bu Əbu Bakırın bu hadisə fəzilətlərindən biridir. Lakin bu demək deyir ki, Əbu Bakır Fatıməni sevmədi. Yox, özü etiraf edir və deyir ki, Fatıma öz qızından da onu sevimlidir.
Və Fatıma radiyallahu anhının fəziləti biz dedik çoxdur. Ən böyük fəzilətlərindən hələ kifayətdir ki, Rasul sallallahu aleyhi ve sellem qızıdır. O kifayətdir. Ki Rasul sallallahu aleyhi ve sellemin qızıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, Fatıma mənim bir parçamdır. Məndəndir. Mənim bir parçamdır Fatıma. Necə ki gəlir, Rasul sallallahu aleyhi ve sellem hədisində səhih deyir ki, Fatıma bid'atun minni, fəmən əqdabaha əqdabani. Buxari rivayət edir. Rasul sallallahu aleyhi ve sellem deyir ki, Fatıma mənim bir parçamdır. Kim onu qəzəbləndirsə, məni qəzəbləndirmiş kimidir. Həmçinin fəzilətlərindən Fatıma radiyallahu anhının Həsən, Hüseyn, Muhsin, Ümmü Külsum və Zeynəbin anasıdır. Bu da şərəfdir ki, Həsənin, Hüseynin anası olasan. Bu özü də Fatıma radiyallahu anhının fəzilətlərindəndir. 5 uşağı olub Əli bin Əbi Talibdən. Həsən, Hüseyn, Muhsin, Ümmü Külsum və Zeynəb. 5-dən. Və bunlar hamısı mərufdir, hamısı əhl-i beytdir. Bu özü fəzilətdir Fatıma üçün ki, Həsən, Hüseynin anasıdır. Həmçinin fəzilətlərindən biri də odur ki, Əli bin Əbi Talibin yoldaşıdır. Şək yoxdur ki, Əli bin Əbi Talibin yoldaşı olmaq da fəzilətdir. Çünki o cür insanların, o cür şəxsiyyətlərin yanında olmaq fəzilətdir. Qaldı ki, onlarla yaşamaq, onun əri olmaq, onun yoldaşı olmaq və s. Onun uşağı olmaq və onun anası atası olmaq. Nə üçün sahabələr o birisi müsəlmanlardan seçilirlər? Çünki Rasul Salasın yanında idilər. Rasul Salasənə birbaşa kömək edən idilər. Ona görə bu səbəblərdən biridir ki, onlar əfzəldir. Həmçinin möhtəram qardaşlar, Fatıma radiyallahu anhənin fəzilətlərindən biri budur ki, o dünya aləmlərin, qadınlarının seyyididir. Həmçinin fəzilətlərindən biri də budur ki, cənnətdə qadınların seyyididir. Necə Ayşə radiyallahu anhə buyurur, deyir ki, bir gün elə şey Rasul sallallahu aleyhi ve sellem xəstələnmişdi. Qadınlar hamısı yığışmışdı yoldaşları yanına. Gördük Fatıma gəldi. Rasul sallallahu aleyhi ve sellem Fatıma çağırdı, qulağına nəsə dedi. Gördüm ki, Fatıma birinci ağladı. Sonra ikinci dəfə nəsə dedi yenə. Gördüm ki, sevindi. Rasul sallallahu aleyhi ve sellem öləndən sonra Fatımadan soruşdum ki, bəs ya Fatıma? Bəs o halisə nə idi? Nə dedi Rasul sallallahu aleyhi ve sellem sənə? Və Fatıma radiyallahu anh deyir ki, mənə dedi ki, atam birinci ki, artıq mənim vaxtım çatıb. Bu əlamətlər göstərir ki, mən gedəcəm bu dünyada. Və ağladım. Və ikinci dəfə məni dedi ki, bəs sən cənnətdə qadınların seyyidi olacaqsan. Və sevindim. Və bu da fəzilətlərindən möhtərəm qardaşlar. Cənnətdə 4 qadın seyyiddir. Biri də Fatıma. 4 qadın, yəni Asiyə, Fironun arvadı, Məryəm, Xədicə, bir də Fatıma. Bu 4 qadın cənnətdə seyyiddirlər, qadınların seyyidləri. Və bu da Fatıma radiyallahu anhanın bu cəriyyədə olmaq fəzilətindəndir, məhtərən qardaşlar. Və həmçinin çoxdur, fəzilətləri çoxdur. O cür şəxsiyyətlərdən danışmaq bir dənə xütbənə saatlarla qutarmır. Həmçinin fəzilətlərindəndir, məhtərən qardaşlar, Mehdinin anasıdır. Rasul sallallahu aleyhi ve sellem deyir ki, Əl-Məhdi min itrati və min valədi Fatimə. Mehdi mənim itrətimdən olacaq. Fatimənin nəslindən, Fatimədən gələcək. Və bu da fəzilətdir ki, Mehdi, Əhl-i sünnə və cəma'a inanır ki, Mehdi gələcək və iman ona vacibdir. Əhl-i sünnənin üsullarından biridir, əqidəsindən ki, Mehdi gələcək və biz onu gözləyirik.
O da kıyametin alametlerindendir. Ve o da Fatime'nin neslindendir. Ali bin Abi Talib'in neslinden. Ve bu da Fatime için fezilet demektir arkadaşlar. Görün o cür şahsiyetler gelir. O cür Hasan, Hüseyin, Zeynel Abidin, Bakir, Cafer vs. Hamısı bunlar onlardan gelir. Onlar da bizim Ehl-i Beyt'dir. Bizim en sevdiğimiz insanlar Peygamberden sonra. Ve bu cür demeli iman getirmek onları vacibdir. Yani onları sevmek, iman neyse onları sevmek. Onlardan bir şey danışmamak. Onların fəzilətini daima danışmaq. Və daima çalışmaq ki, onların yolunda olasan. Resul sallallahu aleyhi ve sellem, sahabələrin və əhl-i beytinin müsəlman gəlir çalışa, onlardan ibrət götürə. Onlardır bizim ibrət yerimiz. İbrət mənbəyimiz. Və biz gəlir onlardan istifadə edək, məhtərin qardaşlar. Və Fatimə Resul sallallahu aleyhi ve sellem çok yaşamadı. Ve gelip ki rivayetlerde, bazı rivayetlerde deyir 3 ay yaşadı, bazı rivayetlerde deyir 4 ay. Ama sahih budur ki 6 ay yaşadı. Resul sallallahu aleyhi ve sellem sonra çok yaşamadı. Çünkü Peygamber sallallahu aleyhi ve sellem ölümü ona çok təsir etdi. Atasıydı. Hatta hemşe görürdü ki o kimler ki bastırıp dəfin edib, onlardan birinin Enes'i deyirdi ki ya Enes! Necə siz cürət etdiniz ki Resul sallallahu aleyhi ve sellem'in bədəninə torpaq döktünüz? Necə sizin əlləriniz gəldi? Həmişə Ənəsi görəndə belə deyərdi. Və çox çəkmədi Fatimə. 6 ay. Və Bəqi qəbristanlığında dəfn edildi. Allah subhanahu taala o müsəlman Resul sallallahu aleyhi ve sellem qadından müsəlmanların, xüsusən qadınların ibrət mənbəyindən razı olsun və Allah subhanahu taala kəşki Allah subhanahu taala dua edirik ki kəşki müsəlman qadınlar Fatimə radiyallahu anha kimi olsunlar, ona oxşasınlar, onun yanında olsunlar və həmçinin də Allah subhanahu taala bizi onların sevgisindən qiyamət günü olanla olmağı nəsib etsin ya Rabb. Və aqulu həzə və əstəğfirullah li və ləkum və lisəirəl müsliminə min kulli zəmb əstəğfiru innəhu huvəl-ğafurur rəhim.